Xüsusi təyinatlı qüvvələrin polkovnik leytinantı Şəhid Murad Mirzəyev. O 1976-cı il martın 31-də Sabirabad rayonunun Muğan Gəncəli kəndində anadan olub. Cəmşid Naxçıvanski adına hərbi liseydə başlayan hərbi təhsilini bir sıra xarici ölkələrdə davam etdirib. 2016-cı ildə komandiri olduğu qrup Talış kəndi ətrafındakı yüksəklikləri düşməndən azad edib. Lakin bir gün sonra, aprelin 2-sində düşmən onların mövqeyini təyin edib. Murad Mirzəyev və komandası top atəşi nəticəsində şəhid olub. 44 günü vətən müharibəsində şanlı ordumuz Murad Mirzəyev də daxil olmaqla bütün şəhidlərin qisasını aldı. İkinci fəxri xiyabanda məzarını ziyarət zamanı da Azərbaycan oğullarının qəhrəmanlığından bir daha söhbət açıldı. 44 gün ərzində qalan torpaqlarımız azad olundu. Dövlətimizə, cənab prezidentimizə, xalqımıza, millətimizə hər bir kəs öz muradına çatdı. Həm şəhidlərimizin ruhu şad oldu, həm də biz şəhid ailələr üçün çox böyük təsəlli oldu ki, torpaqlarımız azad olundu. Murad Mirzəyev iki dəfə qüsursuz xidmətlərə görə, hərbi xidmətdə fərqlənməyə görə medalları və üç dəfə Azərbaycan Silahlı Qüvvələrinin yubiley medalı ilə təltif edilib. Ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Nübar Rızayeva, Fərhad Quliyev, Alidə Fərhad qızı, Astıvə Xəbər.